İsmailıda isə maşın çayı aşıb, sürücü ölüb, anası xəsarət alıb. Hadisə İsmailı Qəbələ yolunun Hanagah kəndi ərazisindən keçən hissəsində Ax-Ox çayı üzərindəki körpüdə qeydə alınıb. İsmailı şəhər sakini 26 yaşlı Əmralı Əmirzadə idarə etdiyi BMW markalı minik avtomobili ilə hərəkətdə olarkən idarəetməni itirib və avtomobil yoldan çıxaraq çay yatağına aşıb. Hadisə zamanı sürücü Əmralı Əmirzadə və anası 56 yaşlı Cəmilə Əmirova yaralanıb. Onlar İsmailı rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Həkimlərin səylərinə baxmayaraq, sürücü xəstəxanada dünyasını dəyişib, faktla bağlı araşdırma aparılır.